Bugün Sevinç Abbasova'nın barəsində həqiqət imkan tədbirinin seçilməsinə dair Xətai Rayon Məhkəməsinin qərarına şikayətə baxıldı və yəni həmin şikayət verilmişdi. Bu şikayətdə həm Sevinç barəsində həqiqət imkan tədbirinin seçilməsi, eyni zamanda onun barəsində, yəni ümumiyyətlə Abzas medianın fəaliyyəti barədə report saytına sızdırılmış materialla bağlı idi. Çünki bu material istintaq orqanı tərəfindən mətbuata sızdırılıb. Halbuki hazırda istintaq gedir, istintaq seri var. Hansı məlumatdan gedir söhbət? Reportaj da var, yəni ora baxa bilərsiniz. Orada Abzas medianın fəaliyyəti ilə bağlı məlumatlardır. İstintaq materialları sızdırılıb. Yəni burada verilmiş şikayətdə həm Sevinç barəsində həqiqət imkan tədbirinin seçilməsinin qanunsuzluğu, eyni zamanda onun barəsində, yəni məhkəmə qərarı olmadan onun artıq təqsirli hesab edilməsi ilə bağlı qərəzli məlumatların qanunsuz sayılması və təqsir prezumpsiyası hüququnun pozuntusu ilə bağlı şikayət verilmişdir. Və həmin şikayət, yəni bu gün Bakı Apellyasiya Məhkəməsi tərəfindən şikayətə baxıldı. Məhkəmə şikayəti təmin etmədi. Və Sevinç Abbasova təbii ki, bu onun həbsinin ümumiyyətlə jurnalist fəaliyyəti ilə bağlı olması, tənqidçi jurnalist olması və apardığı araşdırma, tənqid araşdırma yazıları ilə əlaqəli olduğunu bildirdi və göstərdi ki, mən ümumiyyətlə heç bir cinayət törətməmişəm və mənim ümumiyyətlə həbsim qanunsuzdur. Mən sırf jurnalist fəaliyyətimə görə, tənqidi yazılarıma görə həbs olunmuşam və onun istintaq orqanı tərəfindən Sevinç Abbasovanın ailə üzvləri ilə telefon danışıqlarına və görüşünə qadağa qoyulub və bu qadağa ilə bağlı yəni məhkəməyə müraciət edəcək. Yəni bu başqa bir məhkəmənin predmetidir. Yəni hazırki məhkəmənin baxış predmeti deyil. Hədələnə, hədələnə, ağır cinayətlərə düşdü. Yenə dedi, ağır cinayətlərə də dedi ki, məni bu yolumdan çəkindirə bilməyərsiniz. Amma Sevincə heç nə olmadı. Ağır cinayətlər özü ləğv oldu, özü dağıldı. Onu deyirəm ki, kimlərsə Sevinci günahsız yerə burada saxlayırlarsa, onlar da həmin ağır cinayətlər kimi darbadağın olunacaqlar. Nədən ki, o düz bəndədir, Allahın düz bəndəsidir. Heç kim də Allahdan güclü deyil. Allah həməşə düzün Allahıdır, əyrinin yox. Hə baxsa, onun qarşı olunan şeylərin cavabını bütün aşağıdan yuxarıyacaq. Bu işdə kimin əli varsa Sevinci tutmaq qərarı ilə hamısı cavabını alacaqlar, öz də Allah tərəfindən alacaqlar. İndi yenəcən hamısını görmüşəm, ona görə də təsəllim var, ürəyim arxayındır ki, bunlar da cavabını alacaqlar, Allah tərəfindən alacaqlar. Apellyasiya şikayəti vermişdi 21 noyabr qərarından 4 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdi, bilirsiniz yəqin. Ona şikayət etmişdi. Ülvi Həsənli ilə bağlı. Bəli, Ülvi Həsənli ilə bağlı, amma çox təəssüf ki, bizim arqumentlər həmişə kimi nəzərə alınmadı. Səsləndirdi mən, Ülvi, Fəxrəddin müəllim həmçinin. Amma nəzərə alınmadı və şikayətimiz təmin edilmədi. Ev dustaqlığına buraxılması ilə bağlı vəsatət qaldırmışdı. Hələ qaldırmır. Bu vəsatətin, bu şikayətimiz dərhal azad olunması ilə bağlı idi. Xətai məhkəməsinin qərarı. Bəli, gedişatda ola bilər ki, planlaşdıraq. Ümumiyyətlə, Ülvi Həsənli həbsinə dair nə dedi? O bildirdi ki, tamamilə əsassız olaraq. Hörmətli xanımlar, hörmətli bəylər, bugün Apellyasiya Məhkəməsinin jurnalist Sevinç Vaqif qızı və Abzas medianın direktoru Ülvi Həsənli barədə qanunsuz, əsassız həbs qərarını qüvvədə saxlaması qətiyyən təəccüblü olmadı. Çünki bu şəxslərə qarşı cinayət işi quraşdırmadır, uydurmadır. Həmin jurnalistlərin, Abzas medianın apardığı korrupsiya araşdırmalarının qisasını almaq niyyəti güdür. Azərbaycanda azad mətbuatın son qalıqlarını da susturmaq məqsədi güdür və tamamilə repressiv bir addımdır. Bizim tərəfimizdən ilk gündən xüsusi bəyanatla pisləndirilib. Biz hesab edirik ki, Azərbaycan hakimiyyəti öz nəhəng korrupsiya piramidasının ictimai qınağa məruz qalmaması üçün neçə illərdir ki, azad mətbuata qarşı repressiya kampaniyası aparır və bu kampaniyanın növbəti hədəfi Abzas mediadır, Abzas medianın rəhbərliyidir. Hesab edirəm ki, hökumətin başlattığı bu repressiv addım, daha doğrusu bu yeni mərhələdə onun heç öz maraqlarına da xidmət etməyəcək. Əvvəla ona görə ki, hətta Sevinç Vaqif qızı Ülvi Həsənli həbsdə qalandan sonra da ölkədə korrupsiya araşdırmaları səngiməyəcək. Artıq Abzas medianın kollektivi
belə bir mövqe bildirib. Amma söhbət tək Abdas mediyadan getmir. Baxın, eğer dünənə qədər Azərbaycan hakimiyyətinin bu korrupsiya piramidasını nisbətən məhdud auditoriyalı yerli mətbuat müzakirə çıxarırdısa, araşdırırdısa, bugün artıq dünyanın informasiya nəhəngləri, Reuters kimi, Əl Cəzirə kimi informasiya nəhəngləri bu barədə danışırlar. Dünyanın ən nüfuzlu beynəlxalq təşkilatları, Avropa Şurası Parlament Assambleyasının məruzatçıları, Human Rights Watch, Amnesty International, bütün beynəlxalq hüquq müdafiə təşkilatları, qeyri-hökumət təşkilatları, korrupsiya ilə mübarizə aparanlar Azərbaycandakı korrupsiyadan danışırlar. İndi nəyə nail olmuşdu Azərbaycan hakimiyyəti? Nisbətən məhdud bir auditoriya xitab eləyən Abzas Medianın korrupsiyadan danışması, araşdırması müvəqqəti olaraq məhdudlaşdırılıb, əvəzində mövzu olub dünyanın gündəmi. Baxın, hətta öz maraqlarından da rasional addım ata bilmirlər. Qaldı ki, Azərbaycan cəmiyyətini qorxutmaq, belə addımlar təcrübə göstərir ki, Azərbaycan cəmiyyətini qorxutmaq iqtidarında da deyil. Daha doğrusu, o insanlar ki, qorxub, onsuz da qorxublar. Açıq onlar meydanda deyirlər. O qorxmayanlar isə belə hərəkətlər qorxutmur. Baxın, Azərbaycanda bu son dövrlərdə korrupsiya araşdırmalarına görə Xədicə İsmail həbs olunmuşdu. Neçə il keçib üstündən? Bir 10 ilə yaxındır. Ondan sonra nə qədər korrupsiya araşdırmaları oldu Azərbaycanda? Ölkədə 200-dən artıq siyasi məhbus var. Bunu artıq Avropa Parlamenti deyir. 200-dən artıq siyasi məhbus var. Amma bu gün də ölkədə korrupsiya araşdırmaları gedirsə, bu gün də ölkədə azad söz davası aparılırsa, bu gün də ölkədə insan hüquqlarının müdafiəsi üçün ciddi bir mübarizə gedirsə, deməli ki, bu 200-ün üzərindəki həbs də insanları kütləvi şəkildə öz amalından vaz keçməyə məcbur eləməyib. Necə? Sevinç Vaqif qızına, Ülvi Həsənliyə qədər, Məhəmməd Kerkalova qədər olan 200-dən artıq həbs insanları tam olaraq amalından vaz keçməyə məcbur eləməmişdirsə, bu yeni həbslər də məcbur eləyə bilməyəcək. Baxın, bundan əvvəl Quba Dibadoğlu həbs olunmuşdu, ondan əvvəl Nazim Bəydəmirli həbs olunmuşdu, Bəxtiyar Hacıyev həbs olunmuşdu, nə qədər insanlar həbs olunmuşdu. Xalq cəbhəsinin bugün artıq 9 nəfər yenidən siyasi məhbusu var. Bu qədər həbslər var, çoxlu sayda, artıq onların sayının hesabını bilmək olmur. İnanclı insanlar var, həbs olunublar, vətəndaş cəmiyyətinin nümayəndələri var, həbs olunublar, jurnalistlər həbs olunublar, amma ölkədə korrupsiya ilə mübarizə davam eləyir. Azad söz uğrunda mübarizə davam eləyir. Və mən sizi əmin edirəm ki, hökumətin bütün bu represiyalarına rəğmən Azərbaycan xalqı bu rejimin qabağında əllərini qaldırıb təslim olmayacaq. Azərbaycanlılar öz amallarından vaz keçməyəcəklər. Biz bütün məhbuslara azadlıq tələb eləyirik və bu tələbimizdə sona qədər israr eləyəcəyik. Sağ olun.